Azərbaycanlı musiqiçi Cəmal Əliyev dünya əhəmiyyətli musiqi yarışmasında birinci olub. Oxuaz xəbər verir ki, violonçel sənətçisi konsert artist Guld'də birincilik əldə edib. London Royal College of Music-də magistr təhsilini davam etdirən Cəmal Əliyev oktyabrın 3-6-sında Nyu-Yorkda təşkil olunan yarışmada tarixi uğur imza atıb. O, bu mötəbər yarışmaya qatılan və qalib olan ikinci türk əsilli musiqiçidir. Ondan öncə bu uğuru yalnız dünya şöhrətli türk musiqiçi Fazıl Say qazana bilib. Fazıl Say bu önəmli qələbə münasibəti ilə Əliyevi təbrik edib. Əliyev yarışmada Fazıl Sayın 4 şəhər sonatasına, Blokun qısa musiqi əsərlərini və Chopin'in Polonaise Brilliant əsərini səsləndirib. İngiltərədə önəmli orkestrlərlə konsertlər verən gənc musiqiçi bu yarışdan sonra Şimali və Cənubi Amerika, Asiya qitələrində müxtəlif konsert proqramları ilə çıxış edəcək. Qeyd edək ki, Cəmal Əliyev Bakıda doğulub, 5 yaşında babası Qara Əliyevdən violonçel öyrənməyə başlayıb. 2017-ci ildə BBC Proms festivalında ilk dəfə BBC orkestri ilə böyük səhnəyə çıxıb. Arts Club Sir Carl Jenkins musiqi mükafatını qazandıqdan sonra pianoçu Anna Fedorova ilə Russian Masters adlı ilk CD-si yayımlanıb. O, dünya şöhrətli bəstəkar Fazıl Sayla konsertlər verir. Royal Festival Hall'da Filharmoniya Orkestri, London Mozart Players, BBC Scottish Symphonic Orkestrləri ilə solo konsertlər verib.